Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Rəsmi Bakının təkzib etməsinə baxmayaraq, Ermənistan sərhəddə ölən əskərin Azərbaycan tərəfindən vurulduğunu iddia edir. Maraqlıdır ki, erməni əskərin vurulması xəbəri ilk paylaşılanda İrəvanın rəsmi açıqlaması dəqiqləşdirmə yönündə idi. Daha sonra Bakı ittiham olundu. Halbuki sərhəd toqquşmalarında belə dəqiqləşdirmə təcrübəsi olmayıb. Bəllidir ki, Ermənistan bu və ya başqa səbəbdən ölən hərbçisinin cəsədindən siyasi məqsədlər üçün istifadə etmək niyyətindədir. Və bu situasiya sərhəddə gözlənilən gərginlik oyununun başlana biləcəyi ehtimalını da ön plana çıxarır. Burada xüsusilə diqqət çəkən iki məqam var. Birincisi, Avropa İttifaqının xüsusi nümayəndəsi Toivo Kların Bakının təkzib etməsinə rəğmən Ermənistan tərəfinin iddiasına istinadən sərgilədiyi mövqedir. İkincisi, Azərbaycana qarşı erməni əskərin öldürülməsi ittihamının ABŞ dövlət katibinin köməkçisi James O'Brien'in Bakıya səfərindən öncə gündəmə gətirilməsidir. O'Brien'i Bakıya gətirən səbəblərdən biri Azərbaycanın sülh danışıqlarının qərb platformalarında aparılmasına, xüsusilə kommunikasiyanın, İrəvanın sülhün kəsişməsi layihəsinə uyğun açılmasını razı salmaqdır. Müzakirələrdən öncə Azərbaycan atəş açıb ittihamının irəli sürülməsi və Avropa İttifaqının bunu dəstəkləməsi də Bakı razı olmayacağı təqdirdə sərhəd gərginliyi üzərindən təzyiqlə üzləşəcəyi barədə mesaj xarakteri daşıya bilər.